Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan və Ermənistan silahlı qüvvələri arasında Rusiya tərəfinin vasitəçiliyi ilə atəşkəs haqqında ilkin razılaşmanın əldə olunması xəbəri həqiqəti əks etdirmir. Bu barədə qalibir az məlumat yayıb. Bildirilib ki, hazırda atəşkəs barədə hər hansı bir danışıqlar aparılmır.